Milli Məclisin deputatı Siyavuş Noruzov Daxili İşlər Nazirliyini məhkəməyə verir. Bu barədə Siyavuş Noruzovun özü məlumat verib. O bildirib ki, Daxili İşlər Nazirliyi tərəfindən karantin qaydalarının pozulması iddiası ilə onun inzibati qaydada cəzalandırılması və cərimələnməsi tamamilə qanunsuzdur. Siyavuş Noruzov deyib, görünən odur ki, adiyyatı qurumların və səlahiyyətli şəxslərin qanundan xəbərləri yoxdur. Halbuki həmin qanunu biz qəbul etmişik. Orada açıq şəkildə qeyd olunur ki, bu qaydalar Milli Məclisin deputatlarına şamil olunmur. Yəni, hara istəyir, gedə bilər. Ona görə də millət vəkili kimi həmin qanunun müvafiq maddəsi ilə deputat olaraq mənim barəmdə cərimələnmək qərarı vermək qanunsuzdur. Onu da qeyd edim ki, qanun Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarından üstündür. Bu səbəbdən də mən Daxili İşlər Nazirliyinin məhkəməyə verirəm. Statın sonu. Deputat onu da bildirib ki, artıq iddia ərizəsi hazırdır və Nəsimi rayon məhkəməsinə müraciət edəcək. Stat. Bu məsələdə geri addım atmaq, güzəştə getmək olmaz. Avropa Məhkəməsinə qədər gedəcəyəm. Mən öz şəxsiyyətimi qoruyan adamam və heç kimə imkan verməyəcəm ki, mənimlə bu şəkildə davransın. Qanunsuzluq edənlərin hər biri elə qanunla cavablarını alacaqlar. Təzminat kimi 400 min manat tələb edirəm və həmin pulu şəhid ailələrinə bağışlayacağım. Statın sonu. Xatırladaq ki, Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak edən Siyavuş Noruzov Daxili İşlər Nazirliyi tərəfindən 400 manat cərimələnmişdi. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən də münasibəti öyrəndik. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov deputat Siyavuş Noruzovun fikirləri barəsində münasibət bildirib. Stat. Hər bir vətəndaşın məhkəməyə müraciət etmək hüququ var. Statın sonu. Ehsan Zahidov əlavə şərh verməyərək Siyavuş Noruzovun da bu ölkənin vətəndaşı olduğunu diqqətə çatdırıb. Stat. Məhkəməyə vermək istəyir, buyursun, versin. Statın sonu. Mövzu ilə bağlı Siyavuş Noruzov qazet azada açıqlama verib. Stat. Din çox yaxşı işləyir. Həm vətən müharibəsində, həm koronavirus dövründə, qarda, yağışda, küləkdə. Bir sözlə, hər zaman vətəndaşın keşiyində dayanır. Bir dənə məhkəmə göstərsinlər ki, mən ora müraciət etmişəm. Orada oturanlar hamısı mənim dostlarımdır. Onlarla mənim çox gözəl münasibətlərim var. Mənim haqqımda o qədər yazırlar ki, hər yazana fikir verməliyəm. Material yoxdur deyə başlayıblar yenə məni fırlatmağa. Statın sonu. Qeyd edək ki, Siyavuş Noruzov yayılan xəbərləri təkzib edib. Xəbərləri qazet azdan izləmək üçün kanalımıza abunə olun.